Milli Məclisin plenar iclasında Hesablama Palatasının növbəti 7 il üçün sədr seçkisi keçirildi və Vüqar Gülməmmədov yenidən Hesablama Palatasının sədri seçildi. Vüqar müəllim sədr seçildikdən sonra ilk müsahibəsini reala verir. Vüqar müəllim, təbrik edirəm sizi. Təşəkkür edirəm. Milli Məclisin deputatları sizin fəaliyyətinizdən razılıq etdilər. Həm komitə iclasında və bugün İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tarimli Kişili də sizinlə bağlı danışdı. Siz özünüz öz fəaliyyətinizi necə qiymətləndirirsiniz və Hesablama Palatası son illər ərzində hansı işləri görüb? Əvvəlcə bütün millət vəkillərinə mənə göstərdikləri etimada görə minnətdarlığımı bildirirəm. Bildirmək istəyirəm ki, fəaliyyətimin birinci 7 ilində 2013-2020-ci illəri əhatə edir. Hesablama Palatası dövlət maliyyə inzibatçılığı sahəsində həm iştirakçılıq səviyyəsinin yüksəldilməsi ilə bağlı əməli tədbirlər görülmüş. İlk olaraq mən palatanın fəaliyyətini bu dövrdə institusional fəaliyyətlə bağlı qeyd etmək istərdim. Bilirsiniz ki, 2018-ci ildə Hesablama Palatasının yeni qanunu qəbul edilib. Bu qanunun qəbulu təxminən 2013-2015-ci illərdə Hesablama Palatasında aparılan beynəlxalq layihənin nəticəsi olaraq palatanın fəaliyyətinin gücləndirilməsi ilə bağlı, potensialın artırılması ilə bağlı beynəlxalq layihənin fəaliyyəti nəticəsi kimi qəbul olunub. Ayrıca yeni növlərin tətbiqi ilə bağlı burada maliyyə, uyğunluq, səmərəli adətlərin tətbiqi mərhələləri başlanılmışdır. Hesablama Palatasının yeni qanundan irəli gələr olaraq metodologiyaların tətbiqi, güclənməsi, bazası yaradılmağa başlanmışdır. Biz İntisayın üzv olan bir dövlət kimi İntisayın qəbul etdiyi beynəlxalq standartlar əsasında yeni metodoloji bazanın yaradılması işlərini fəal surətdə aparmışıq. Bəzi vacib olan standartların tərcüməsini həyata keçirmişik. Bununla yanaşı bu dövrdə biz ikinci əsas qeyd etmək istədiyim məsələ bizim dövlət büdcəsinin layihəsi və icrası ilə bağlı təqdim etdiyimiz rəylərdir. Qeyd edim ki, bu rəylər də beynəlxalq təcrübə və beynəlxalq standartlar əsasında uyğunlaşdırılmasına çalışmışıq. Tərcüb etdiyimiz rəylər yalnız dövlət büdcəsinin təsviri və icrası ilə bağlı məlumatlar deyil, eyni zamanda bu icranın qiymətləndirmələri də aparılmışdır. Qeyd edim ki, bu dövrdə biz dövlət büdcəsindən yanaşı, büdcədən kənar fond olan və Milli Məclisdə təsdiq edilməyən Dövlət Neft Fondunun büdcəsinin layihəsinə və icrasına da rəy verilməsi ilə bağlı mühüm qanunvericilə dəyişiklik aparılmış və bu dəyişikliyin nəticəsi olaraq Hesablama Palatası Dövlət Neft Fondunun büdcəsinin həm layihəsinə, həm icrasına rəy təqdim edir. Qeyd etmək istədiyim digər bir məsələ Hesablama Palatasının fəaliyyətində hesabatlıq və şəffaflığın artırılması ilə bağlıdır. Biz bu dövrdə özümüzün hazırladıq, öz əməkdaşlarımız tərəfindən hazırlanan Dövlət Audit Jurnalının buraxılışını həyata keçirmişik. Bu jurnalda biz apardığımız nəzarət tədbirlərinin auditor hesabatlarını ayrı-ayrı əməkdaşlarımız Dövlət Maliyyə İnzibatçılığı sahəsində özlərinin məqalələrini çap etdirir və beynəlxalq təcrübədən ən yaxşı nümunələrin əks olunmasına çalışmışıq. Bununla yanaşı biz saytımız vasitəsilə apardığımız nəzarət tədbirlərinin nəticələrini həm ölkə ictimaiyyətinə, həm hörmətli millət vəkillərinə təqdim etmişik. Qısaca bu fəaliyyətlə bağlı istərdim mən bunları qeyd edim. Qurban, mən bir neçə ildir sizin parlamentdəki hesabatlarınızı dinləyirəm. Orada əsas deməli vurğulanan məsələlərdən biri dövlət satın almaları ilə bağlı qanun pozuntularıdır. Artıq Azərbaycanda yeni reallıq yaranıb. 44 günlük müharibəni biz qələbə ilə başa vurmuşuq. Azərbaycanda heç vaxt indiyə qədər olmadığı qədər milli vəhdət, milli birlik var və bu yeni reallıq sizcə dövlət qurumlarının fəaliyyətinin də şəffaflaşmasına təsir edəcəkmi və növbəti hesabatlarınızda biz satın alma qaydalarının pozulması ilə bağlı iradlar eşitməyəcəyik ki? Yaxşı sualdır. Bilirsiniz ki, biz hal-hazırda ölkəmiz çox mühüm bir dövrdə yaşayırıq. 10 illərlə işğal altında olmuş torpaqların azad olması uğrunda
çok büyük rəşad, Ali Başkomandanın rəhbərliyiyle rəşadətli ordumuz düşmən yağlardan torpaqlarımızı azad etmişdir. Ve bu dövrdə, xüsusilə belə bir ağrılı bir dövrdə ve pandemiyanın da devam etdiyi bir dövrdə dövlət ve cəlb olmuş vəsaitlər üzərində səmərəli ve optimal nəzarətin aparılması sisteminin yaradılması vacib bir məsələdir. Ölkə başçısı tərəfindən aparılan, onun möhkəm iradəsi nəticəsində aparılan islahatlar, son ildə korrupsiyaya qarşı aparılan mübarizə, yəqin ki, çox böyük ehtimalla dövlət vəsaitlərindən istifadə edənlər qarşısında çox böyük vacib məsələlərin həllinə və yanaşmaların dəyişilməsinə səbəb olacaqdır. Bayaq siz qeyd etdiyiniz kimi, biz torpaqlarımızı zabit və əskərlərimizin, mülkü şəxslərin qanı hesabına əldə etmişik və bu torpaqların torpaqlarda ölkə başçısı qeyd etdiyi kimi böyük quruculuq işləri gözlənilir. Bu quruculuq işlərində də dövlət vəsaitin və cəlb olmuş vəsaitlərdən də istifadə ediləcək. Dövlət satın almaları dövlət büdcə xərcləmələrində çox mühüm yer tutur. Bu səbəbdən də bizim qanunvericilikdə də, fəaliyyətimizdə də bu ən ümdə məsələlərdən biridir. Qeyd edim ki, dövlət satın almaları sahəsində problemlər bütün dünya ölkələrində bu və ya digər formada mövcuddur. Ölkəmizdə də bu sahədə son dövrlərdə çox müsbət məqamları olan addımlar atılıb. Hətta növbəti ildə də yeni qanunun qəbul edilməsi gözlənilir. Burada dövlət satın almaları sahəsində siyasətə həyata keçirən orqanın inzibatçılığının gücləndirilməsi və hesabatlığın artırılması ilə bağlı tədbirlər də öz əksini tapıb. Ümid edirəm ki, yeni qanunun qəbulu və 2020-ci ildə ölkə başçısının rəhbərliyi ilə həyata keçirilən siyasət, iqtisadi islahatlar növbəti ildə bu sahədə olan baxışların dəyişdirilməsinə səbəb olacaqdır. Hər bir seçkiyə gedən namizədin bir platforması, bir planı olur. Siz seçkiyə girdiniz bugün və növbəti 7 il üçün Hesablama Palatasının sədri seçildiniz. Hansı planlarınız var? İlk olaraq deyim ki, dövlət maliyyəsi üzərində parlament nəzarətini həyata keçirən orqan olaraq Hesablama Palatası iki əsas istiqaməti növbəti illərdə özündə əsas qəbul etmişdir. Bu istiqamətlərin biri Hesablama Palatasının dövlət maliyyə inzibatçılığında iştirakçılıq səviyyəsinin artırılmasıdır. İkincisi isə Hesablama Palatasının Milli Məclislə, parlamentlə əməkdaşlığının genişləndirilməsidir. Hər iki istiqamət bir neçə tədbirləri özündə ehtiva edir. Bu tədbirlərin bir paralel olaraq tədbiqi və sinxron olaraq icrası hesab edirib ki, dövlət maliyyə nəzarəti üzərində məhsullar nəticələrə gətirib çıxaracaq. İlk olaraq deyim ki, biz əsas fəaliyyət istiqamətlərimizdən biri olaraq dövlət büdcəsinin layihəsi və icrası ilə bağlı təqdim etdiyimiz rəylərin, bayaq qeyd etdiyim kimi, biz onu beynəlxalq təcrübəyə uyğunlaşdırma prosesini daha da davam etdirəcəyik. Mən böyük əminliklə deyə bilərəm ki, Hesablama Palatasının rəyləri dövlət büdcəsi barədə ən operativ və ən obyektiv informasiya mənbəyi hesab olunur. Və biz dövlət büdcəsinin layihəsi və icrası prosesində yalnız onun dövlət büdcə vəsaitlərinin qanunvericinin tələblərinə uyğun istifadəsi ilə yanaşı növbəti illərdə biz qarşıya qoyulmuş hədəf və nəticələrin əldə olunması ilə bağlı qiymətləndirmələri də aparmağa nəzərdə tuturuq. Bilirsiniz ki, dünyada yalnız nəzarət tədbirlərinin sayının artırılması deyil, onun keyfiyyət göstəricilərinin artırılması daha ümdə vəzifə hesab olunur. Hesablama Palatası da dövlət layihə və dövlət proqramlarında nəzərdə tutulan nəticə və hədəflərin necə icrasının aparılması ilə bağlı qiymətləndirmələr aparacaq, onun ölkənin strateji hədəflərinə nə dərəcədə uzlaşması ilə bağlı qiymətləndirmələrin, nəzarət tədbirlərinin aparılması nəzərdə tutulur. Üçüncü əsas məsələ, bilirsiniz ki, nəzarət tədbirləri üçün informasiya bazalarının mövcudluğu çox vacib bir məsələdir. Bu isə rəqəmsallaşmadan keçir. Daha çox informasiya, daha yaxşı
daha keyfiyyətli audit deməkdir. Bu sahədə də biz beynəlxalq təcrübədən öyrənməklə fəaliyyətimizi davam etdirəcəyik. Bilirsiniz ki, dövlət və investisiyaları iqtisadiyyatın yeni keyfiyyətidir. Dövlət investisiyaları iqtisadi inkişafın artım tempində çox önəmli bir dəstəkdir. Bu sahədə səmərəlik göstəricilərin qiymətləndirilməsini aparmağı planlaşdırırıq və s. Çox sağ olun, Vüqar müəllim. Mən sizə növbəti 7 ildə uğurlar arzulayıram. Qeyd edim ki, bugün Milli Məclisin plenar iclasında Hesablama Palatasının növbəti 7 il üçün sədr seçkisi keçirildi və Vüqar Gülməmmədov yenidən 7 il müddətinə Hesablama Palatasının sədri seçildi. Milli Məclisdə səs vermə başa çatan kimi elə Milli Məclisin binasında Vüqar müəllim ilk müsahibəsini Real TV-yə verdi.